Xalqımızın şanlı tarixi çoxlu sayda qəhrəmanlıq səhifələri ilə zəngindir. Şərait qəhrəmanlar yaradır, qəhrəmanlar isə tarix. Tarixə çevrilmiş qəhrəmanlarımızdan biri də vətən müharibəsində şəhid olmuş Mühlət Abbasovdur. O, 2001-ci il mart ayının 19-unda Daşkəsən rayonunda doğulub və Gəncə şəhərində yaşayıb. 2018-ci ildə orta məktəb bitirib. 2019-cu ildə hərbi xidmətə yollanan Mühlətin sürücülük keyfiyyətləri yüksək olduğu üçün xidmətinə sürücü kimi davam edib. 2020-ci ildə döyüşlərə qatılan qəhrəmanımız 44 günlük vətən müharibəsinin 40-cı gününün, anasının doğum günündə Daşaltı istiqamətində gedən döyüşlərdə qəhrəmancasına həlak olub və şəhadət ucalıb. Həmişə zarafat edirdim, deyirdim sən general görmək istəyirəm. Deyirdi, mən səni generaldan da üstün bir anda çıxardacağım onu. Demək ki, oğlumun ürəyinə dolub bu şəhidlik. Demək ki, oğlumun bəlkə də əyan olubmuş, tez ayrılacağımız. Ona görə mənim oğlum tez böyüdü, tez yekələndi, özü balacaydı. Amma hərəkətləri, tutduqları, davranışı həmişə böyüydü. Kasıb evimin varlı evladı idi Mühlət. Ütələyi idi, qoçağı idi. Mühlət böyüdükcə onun gözlərində, onun yerişində, onun baxışında, onun ürəyində bütöv bir Azərbaycanı gördüm. Füzuli rayonunda gedən döyüşlərdə də kəşfiyyatçılarla gedibdi. Çünki komandirləri danışdı bunu. Və axırıncı dəfə Daşaltı yolunda qəhrəmancasına, onun maşını, bir çox maşınları keçirərkən, qurtararkən orada şəhid olub. Onların maşını vurublar. Və qan itirərək, bir qəlbə qan itirərək mənim oğlum onun maşınında, öz maşınlarında şəhid oldu. Biz kasıb idik, amma ürəyimiz həmişə var oldu. Oğlumun da ürəyi var idi və həmişə dilə qalacaq. Hər ana evladını böyüdəndə onun xəyalıdır, fəxri olsun evladım. Mənim evladım da mənim və Azərbaycanın fəxri oldu. Əsgər yoldaşlar danışır, güllələr deyir, başımızın üstündən gəlib keçir, deyir. O qədər deyir, bizi güldürürdü, deyir. O qədər şəndir, gülər üzlüyüdü ki, deyir. Biz heç hiss eləmirdik, deyir, müharibədə olduğunu. Hətta bir-iki dəfə də mən telefondan danışanda, yəni topza gəlir, böyrünə düşürdü, gülürdü də, yəni heç qorxu söhbəti yox idi, niyəsə. Çox gözündə heç bir qorxu yox idi. Amma şükürlər olsun bugünkü günə, yəni hər şey normaldır. Yəni düzü çox qardaşlarımızı, çox əzizlərimizi, yaxınlarımızı itirsək də, yəni onların qanı yerdə qalmayıb də, yəni çox insan biraz da sevinir, yadına düşür. Kədərlənsən, amma yenə də sevincimiz həmişə belə yüksək olsun. Allah razı olsun. Qeyd edək ki, şəhid Mühlət Abbasov doğulduğu Cəbrayıl rayonunda dəfn edilib. Onu tanıyanların söhbətinə sakitcə qulaq asmaq çətindir. Bu söhbətlər insanın varlığında qeyri-adi hisslər, ürəyində kövrək duyğular oyadır. 20 yaşlı qəhrəmanın ruhu qarşısında istər-istəməz baş əyirsən. Ruhun şad olsun şəhidim.